Allahın salamı olsun bizi izləyən hər kəsə. Dostlar, bu günləri sizə Azərbaycanda ən çox istifadə edilən TP-Link modemlərdə yenilənmə zamanı yaranan kod səhvi 180.05-in həlli yolunu göstərmək istəyirəm. Giriş nizamları sıfırlanacaq, ona görə default nizamlar ilə yenidən daxil olun və bir daha yeniləməyə cəhd edin. Dostlar, videonu bəyənib kanala abunə olmağı unutmayın.